Bir dənə trek 5 buraxır. milyon trek var. Baxışı varsa reper deyil. Label C5-dir də, yəni o maksimum Sən can budur. pisdir label C5. Eşitmisən? Əlbəttə eşitmişəm. Yəni söhbət konkret, yəni dərin repdir. Yox, rap yox, dərindən çıxar. Musiqi. Musiqi olaraq, yəni fəxr. Yəni mən Əladır. Əladır. Hədə 100%. Mən görürsən, deyəndə bu o qədər dıdı-bıdıya qulaq asır zad eləyir. Şeydən Joe Bilirəm, elə Samir konkret rap Bright istəyir də, Phillips belə zad belə adam. konkret. Yox, brat, mainstream musiqi də savadlı olmalıdır. Bro, Mainstream Level musiqi də yaxşı C5-in, olmalıdır. yəni elə bil ki, ilk treklərinə get qulaq as, konkret rap eləyib. Amma görüb ki, fakt rap eləyir. Rapi də çox pis eləyir də. Başlayıb mahnı satmağa da. Rapi də pis eləyirdi də. Yəni bilmirəm, elə bir. Yox, repinə o vaxt qulaq asmışam, amma son zamanlar o elədiyi belə dəli, şox. Sən ona bir sən niyə görə bəyənmirsən bəlkə də? Sən ona konkret sən ciddi rap kimi qulaq asırsan. Yox, brat. Hamı mən belə bilir ki, mən istəyirəm ki, hamı rap eləsin. Yox. Mən misal üçün Əlizadənin Əylən də o ilə prosta o maşında Ay, elə qoy. bilmirəm, bro. Mənim üçün bu qıcıdır, bro. Mən qıcı mahnı necə əylənим? Ay, elə də yoxdur. Ondan sonra mən qıcı mahnı ilə əylənə bilmirəm. Yox, yaxşı mahnı deyil, bro. Məsələn, miau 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 miau. Brat.